bu fikirlərinizdir. Çünki adaktifdə yazıb ki, son günü 700-dür. O, inşallah Qarabağ adamı köçəndə bu yetərli oluyor deyər. Ümumən maraqlandım, şəkillərə də baxdım, layihələ əvvəldən məlumatım var idi, amma hətta səhv etməmişsə daha böyük bir istəqiq tutulmaq, indi ki, sonunda dəyişik oldu. Amma mən sırf biraz maraqlandım, sırf futbol istəqiq oldu, hansı ki, tam yaxın meydançaya, futbolçulara yaxın halda keçdilər. Biz də ola bilər az görüntüdür, amma rayon bölgəsi üçün öz çəkanımızda ümumiyyətcə yəni problem olmayacaq. Amma bəlkə oyun oyunlarında ola bilər ki, daha çox, daha böyük olsun, yaxşı olardı. Amma yəni, məncə hələ ki, bundan başlamaq da pis olmaz, gələcəkdə inşallah. Yəni, hər hansı dəyişikliklər olar. Belə sevindim düzü, sevindim və özdə yetdim, axırına 28-28 ilin əvvəlində gəlsən anlamaq istəyirlər. Məncə aktiv bir işləcmə olacaq, gəlsən.